Mart ayının 1-7 aralığında Türkiyədə iki güclü zəlzələ olacaq. Bu barədə professor elmlər doktoru Ahmet Övgün Ercan Haber Global'a müsahibəsində deyib. Onun sözlərinə görə Mart ayının 1-dən 7-sinə dək Türkiyədə iki güclü zəlzələ olacaq. Onlardan biri Mərmərə bölgəsində, digəri isə İstanbulun Kiçik Çəkməcə adlanan ərazisində baş verəcək. Professorun sözlərinə görə İstanbuldakı zəlzələ 6.4 və 6.7 bal gücündə, Mərmərə bölgəsində baş verəcək zəlzələ isə 7-7.2 bal gücündə olacaq. Professor indidən insanlara ayıq olmağa və diqqətli davranmağa çağırıb. Alim İstanbuldakı zəlzələnin təkcə Kiçik Çəkməcədə deyil, həm də Avcılar adlanan ərazidə də güclü təsir dairəsi yaradacağını vurğulayıb.